1993-cü ildə Zəngilanın qaçqın düşüb Əzizgül xala tələbə yataqxanasında qalır. Onun şəkillərini çəkmək istədiyini biləndə yoldaşından icazə alıb razılıq vermişdi. Erməni işğalçılardan xilas olmaq üçün Arazı keçib İran sərhədinə sığınıblar ailəcə. Hər şeylərini Zəngilanda qoyub çıxıblar. Sonradan neçə rayon gəzib axırda Bakıya qohumların evinə sığınıblar. Qaçqınlığın nə olduğunu yaşamayan bilməz deyir. Xanımı rəhmətə getmiş biri ilə 34 yaşında ailə qurub. Özü ana ola bilməsə də, ərinin övladlarına əsil analıq edib. Əzgül xalanın keçmişə aid heç şəkli yoxdur. Divanın altında köhnə dəri çantadan tapıb çıxardığı şəkillər yaxınlarının toylarında şəkilənlərdir. Evində qonaq olduğum üçün həyəcanlıydı, süfrə açmağa tələsirdi. Yaşadığı bir otaqlı evdə ona aid əşya yox dərəcəsində idi. Bir sandığı vardı. Qızı, atasının Bakıya gəldikdən sonra bu sandığı Əzgül xalaya cəizlik kimi aldığını söylədi. Divardan asılmış portretdəki iki qadından biri isə Əzgül xalanın ərinin iki həyat yoldaşı və indi onlarla yaşayan qızına aid idi. Həyətimizi süpürən qadın. Səhər 8-də başlayır işi. Hər gün 2-3 hektara yaxın, bəlkə də daha çox ərazini süpürür. Günorta da evinə gedib ev işləri ilə məşğul olur. İşdə olanda çox vaxt pendir çörəklə naharını yola verir. Həyətimizdə çoxları onu ya görməyib, ya da heç tanımır. Ancaq onun zəhməti sayəsində tərtəmiz həyətdə gəzir, dincəlirik. İşə çıxa bilmədiyi günlər ətrafın natəmizliyinə xüsusilə hiss olunur. Hər dəfə kiminsə yerə zibil atdığını görəndə, Əzgün xalanın qabar dolu əlləri yadıma düşür. Yaşadığım həyəti yaşıllığı, təmizliyinə görə sevirəm. Bu göz açlayan təmizliyə, aldığın kiçik məvacib qarşılığında gördüyüm böyük işə görə sənə nə qədər təşəkkür etsəm azdır. Zəhmətini bizlərə halal et, Əzizgül xala.